Azərbaycanın torpaq bütövlüyü bütün dünya tərəfindən tanınıb. Baxın, Minsk qrupuna eş başkanlıq edən ölkələr, onlar bizim torpaq bütövlüyümüzü tanıyır. Avropa Birliyi ilə bizim tərəfdaşlıq prioritetləri adlı sənəd paraflanmışdır. Və orada Azərbaycanın torpaq bütövlüyünə, suverenliyinə, sərhədlərimizin toxunulmazlığına dəstək göstərilir. Yəni, mən inanmıram ki, hər hangi bir ölkə Dağlı Qarabağı tanısın. Çünki bundan elə bir saat keçməmiş bu ölkə ilə biz bütün diplomatik ilişkilərimizi kəsəriz. Bu kəsin. Ona görə Ermənistanın bu çabaları sadəcə olaraq daxili, yəni iç kamuoya hesablanıb ki, sanki bunlar da hər hangi bir diplomatik fəaliyyətdədirlər.